Salam, dəyərli həmvətənlərim. Hal-hazırda indi bir üzücü xəbər aldım. Doğma olmasa da doğma qədər sevdiyim və yaxın hiss etdiyim bir nəfəri itirdim. Yəqin ki, onu siz də çox yaxşı tanıyırsınız, çünki Azərsöz kanalında onun barəsində çoxlu məlumatlar, yayımlar, reportajlar hazırlayıb paylaşmışıq biz. Söhbət 27 illik polkovnik Əlyas Mirzəyevdən gedir. Onu siz yataqda pis vəziyyətdə, xərçək xəstəliyinə düçar olmuş halda çox görmüşsünüz. Çox Azərbaycan xalqına, hökumət idarələrinə, prezidentə, hərbi nazirliyə müraciətlər edib ki, kömək edin, kömək edin. Bu xəstəlikdən qurtula bilim, bu xəstəliyin müalicəsini edə bilim, mənə pul ayırın, Türkiyəyə gedə bilim. Amma hökumətin qalın qafası, qalın qabırğalılar eşitmədilər, ona yardım etmədilər. Və bu günləri xəbər aldım ki, o xəstəxanada həyatını itiribdir. Onu öldürən İlham Əliyev oldu, rejimi oldu. Onun xalqa qarşı işlətdiyi zülm işgəncə siyasəti oldu. Özlərinə milyonlar tapırlar, xərcləyirlər bahalı restoranlarda, banketlər keçirirlər, ad günləri və s. Avropanın müxtəlif ölkələrində villalar, sərvətlər alırlar, qazanırlar, eş işlət içində yaşayırlar. Amma bir Elyaz Mirzəyevə sahib çıxa bilmədilər. Məcbur o insan müraciət etdi Azərbaycan xalqına. Bir hesab açıldı, o hesaba yardımlar, pullar köçürüldü. Xaricdə yaşayan Azərbaycanlar və ölkəmizdəki igid övladlarımız, qızlar və bacılarımız, qardaşlarımız tərəfindən yardım edildi. Müalicəsini bir təhər almağa başlamışdı. Amma vaxtında müalicə alsaydı, o ölməyə bilərdi. Onu siz öldürdünüz, onu sən öldürdün İlham Əliyev və bu xalq sənin boğazından yapışacaqdı. 23 fevral mitingində insanlar öz sözünü yenə 19 yanvar mitingində dediyi kimi deyəcəklər. Deyəcəklər. Əlyaz Mirzəyevin sözləri mənim xatirimdədir. Azərsöz kanalında onun barəsində çoxlu yayımlar etdik biz. Sözləri yadımdadır. Mənim bu halımı görən dövlətin qayğısını üzərimdə hiss etmirəm. Hərbiçilər, əskərlər necə mənə baxıb ruh yüksəkliyi qalxar onlarda, vətənə sevgi aşılanar onlara olmaz. Çünki özü də deyirdi ki, nə qədər hərbiçilər mənə zəng edir ki, hökumət, dövlət sənə belə sahib çıxırsa, bizim başımıza bir şey gəlsə, mənə, ailəmə necə sahib çıxacaqdı, deyə gilə edirdilər. Allah rəhmət eləsin Əlyas Mirzəyevə. Ruhu şad olsun, bu vətəni viran qoyanlar, sərvətlərini oğurlayıb, igidlərini zəlil vəziyyətə salanlar mütləq cavab verəcəklər. İlham Əliyev, cavab verəcəksən sən.